Salam, xoş gördük. Keçmişə baxış efirdədir. Bugünkü verilişimizin mövzusu arxeoloji, etnografik, antropoloji və yazılı qaynaqların tarixdə roludur. Mövzu ətrafında danışmaq üçün verilişimizin qonaqları tarixçi müəllim İlxan Məmmədov və tarixçi müəllim Bariz Allahverdiyevdir. Xoş gördük, xoş gəlmişsiniz. Sağ olun. İlxan müəllim, siz bizim ötən verilişimizin də qonağı oldunuz. Və mütəmadi olaraq tamaşaçılarımız sizin tarix mövzusunda maraqlı söhbətlərinizi eşidəcəklər. Ən əvvəl başlayaq arxeoloji qazıntılardan, arxeologiyanın ümumiyyətlə tarixdə rolundan. Azərbaycan xalqının keçmişini öyrənmək üçün digər ölkələrdə olduğu kimi bizdə də arxeoloji qazıntılar, antropoloji tapıntılar, eyni zamanda etnografik, epigrafik abidələrin keçmişi öyrənməkdə böyük əhəmiyyəti vardır. Və Azərbaycan həm də özünün yerləşdiyi coğrafi strateji mövqeyə görə bir sıra bölgələrin şimaldan cənuba, şərqdən qərbə gedən yolların üzərində yerləşdiyinə görə bu eyni zamanda həm də digər ölkələrin, xalqların, böyük imperiyaların daim diqqət mərkəzində olmuşdur. Ona görə də Azərbaycan xalqının, yəni bu qədim tarixə, qədim mədəniyyətə malik olan bir xalqın, Azərbaycan xalqının tarixini öyrənmək üçün şübhəsiz ki, arxeoloji abidələrin böyük əhəmiyyəti vardır. Ümumiyyətlə, tarixi öyrənmək üçün iki əsas qaynaq hesab edilir. Birinci, maddi mədəniyyət abidələri, ikinci də yazılı abidələr. Və bəşər cəmiyyətinin keçdiyi bütün inkişaf mərhələlərin Azərbaycan xalqı da keçmiş və ibtidai-icma dövrü, bildiyiniz kimi, bəşər tarixinin birinci inkişaf mərhələsidir və həmin dövrdə insanların təsərrüfat fəaliyyətini, hətta düşüncəsini, məşğuliyyətini, dünya görüşünü öyrənmək məqsədi ilə yeganə qaynaq, yeganə mənbə arxeoloji qazıntılar zamanı tapılmış maddi mədəniyyət abidələridir. Qeyd etmək lazımdır ki, Azərbaycan ərazisində arxeoloji qazıntılar nisbətən son dövrdə, 19-cu əsrdən öyrənməyə başlamışdır. Çünki bu vaxta qədər 19-cu əsrdə Azərbaycan Rusiyanın müstəmləkə zarəti altına keçdiyinə görə və Rus alimləri də bu bölgənin tarixinə böyük maraq göstərdiyinə görə ilk təşəbbüslər, yəni elmi cəhətdən bu bölgənin tarixini öyrənmək üçün, bu həmin bölgədə yaşamış insanların əvvəlki fəaliyyətini öyrənmək üçün arxeoloji qazıntılar məhz Rus alimləri tərəfindən aparılmışdır. Lakin sonraki dövrdə, xüsusilə 20-ci əsrdə və Azərbaycan müstəqillik əldə etdikdən sonra 1918-20-ci illərdə Azərbaycan Xalq Cümhuriyyətinin rəhbərləri Azərbaycanın keçmişini öyrənmək məqsədi ilə bir sıra yeni təşəbbüslər etdilər. Azərbaycan elə bir bölgəsi yoxdur ki, orada arxeoloji qazıntılar zamanı Azərbaycanın keçmişini, tarixini, qədimliyini öyrənmək üçün mühüm əhəmiyyətə malik olan arxeoloji maddə abidə qaynaqlar, müxtəlif abidələr tapılmasın. Həm Azərbaycanın qədim dövrünə aid olan, həm də Azərbaycanın erkən orta əsrlər, xüsusilə orta əsrlər və 19-cu əsr tarixinə aid olan bir sıra görkəmli monografiyalar, tədqiqatlar yazılmışdır. Azərbaycan Elmlər Akademiyasının tarixi institutu bu sayədə çox mühüm elmi nəticələrə gəlmişdir. İravan tarixi haqqında, Naxçıvan tarixi haqqında, sonra Azərbaycanın digər qaranlıq və xüsusilə Sovet dövründə təhrif edilən dövrlər haqqında çox mühüm elmi nəticələrə əldə etmək, gəlmək mümkün olmuşdur. Və tarixin öyrənməsində şübhəsiz ki, ilk qaynaq arxeoloji qazıntılar zamanı tapılmış və daha qədim dövrü öyrənmək üçün yeganə əsas qaynaq olan bu qazıntılar və həmin qazıntılar zamanı tapılmış müxtəlif təyinatlı əşyalardır. Məsələn, ibtidai-icma dövründə insanların həyat və fəaliyyətini öyrənmək üçün əmək alətləri, silahlar, bəzək şeyləri, yaşayış məsələn məskənləri, bunlar Azərbaycanın bütün bölgələrində aşkar edilmiş və Azərbaycanın ən qədim zamanlardan, təqribən milyon il bundan əvvəl, hətta bir az dədim qədimə gedir, o vaxtdan Azərbaycanda ilk insan dəstələrinin yaranması və burada yaşaması haqqında tutarlı faktlar aşkar edilmişdir. Baxın, Elxan müəllim, qeyd elədiniz ki, hələ Sovet dönəmindən bu Azərbaycanda arxeoloji qazıntılara daha çox önəm verilib, yer verilib. O dönəmdə tapılan bütün arxeoloji qazıntılar zamanı əldə olunan materiallar açıqlanırdımı, bəhs olunurdumu bununla, yoxsa o da saxlanılırdı bəzi faktlar kimi, indi üzə çıxır, belə faktlar olurdumu, yoxsa olmurdu? Həm Çar Rusiyası dövründə, həm də ki, Sovet dönəmində əlbəttə ki, Azərbaycanda
arxeoloji qazıntılar zamanı tapılmış maddi mədəniyyət abidələrinin öyrənilməsi sayəsində mühüm nailiyyətlər əldə edilmişdir. Lakin o dövrdə həm Çar Rusiyasının deməli bir albasit deməli müstəmləkəçi münasibəti eyni zamanda Sovet hakimiyyət dövründə Azərbaycan tarixinin bütün dövrlərində, mərhələlərində olduğu kimi ibtidai icma dövrünə də aid olan faktlar bəzən təhrif edilirdi, saxtalaşdırılırdı. Və buraya güya türk mənşəli qəbirlərin, tayfaların sonradan gəlməsi fikirləri aşılanırdı. Məsələn, bir sıra tapılmış müxtəlif abidələr var ki, bunlar heç Azərbaycanda saxlanmır. Məsələn, məlum olduğu kimi, Erdən vəri 2-ci minliyin sonuna aid olan Xocalıda tapılmış və üzərində Aşur hökümdarının adı yazılmış muncuq hal-hazırda bu çox böyük elmi əhəmiyyətə malik olan bir tapıntıdır. Hal-hazırda Ermitajda, Sankt-Peterburqda saxlanır. Sonra Azərbaycanın sonraki dövrlərinə aid olan qiyməti, qiymətinə görə alimlər içərisində əlbəttə ki, bənzi müqayisəsi, müqayisə gələ bilməyəcək əhəmiyyətə malik olan bir sıra tapıntılar var ki, onlara dünyanın müxtəlif muzeylərində bəzədilir. Məsələn, Azərbaycan tutaq ki, xalçaları Victoria və Albert muzeyində, Londonda, sonra Venesiya, hətta Metropolitan muzeyində, New Yorkda bizim mədəniyyətimizə, tariximizə aid olan bir sıra qiymətli eksponatlar var ki, onlar boya müxtəlif səbəblər nəticəsində Azərbaycanın aparılmış hal-hazırda həmin muzeylərin bəzəyidir. Ümumiyyətlə, Çar Rusiyası dövründə və Sovet hakimiyyət dövründə həm Azərbaycanın ərazisində tapılmış maddi mədəniyyət abidələri, yəni bu yerin həqiqətən Azərbaycan xalqına mənsub olması, bu xalqın çox qədim mədəniyyətə, tarixi malik olmasına göstərən faktlar, tapıntılar, həm də Rusiya imperiyası və Sovet hakimiyyət dövründə istəyir ərazisində yaşayan digər türk xalqlarının tarixini, mədəniyyətini göstərən bir sıra elə eksponatlar var ki, onlar ümumiyyətlə heç üzə çıxarılmır. Məsələn, Moskvanın muzeylərində, onların arxivlərində və ehtiyat fondlarında məsələn, Sibirdə, sonra digər mərkəzi Asiya ərazisində tapılmış elə gözəl tapıntılar var ki, onlar hələ də insanlara, yəni çox milyonlu tamaşaçılara göstərilmir. O cümlədən Azərbaycan tarixinə aid olan şübhəsiz ki, bu cür tapıntılar da var. Bu artıq bir sıra alimlər tərəfindən bu cür faktlar əsaslandırılır və irəli sürülür, göstərilir. Bəs bu, yəni artıq alimlər tərəfindən hətta tapılır, irəli sürülür deyirsiniz. Geri alınmasa da onların Azərbaycana məxsus olduğu artıq bəlirlənibmi, yəni dünya miqyasında? Yəni biz bilirik bunu, bütün dünyada bilirmi? Ən azından o saxlanılan muzeylərdə bilirlərmi ki, bu hansı dövlətə məxsusdur? Əlbəttə ki, onların hal-hazırda Azərbaycan dövlət müstəqilini bərpa etdikdən sonra Azərbaycanın digər ölkələrlə müxtəlif səbqələrdə, müxtəlif səbələrdə əməkdaşlıq var. O cümlədə mədəniyyət sahəsində əməkdaşlıq var ki, bizim alimlərimizə, mən orada həmin digər ölkələrin arxivlərində, muzeylərində işlər aparmaq, sonra həmin tapıntıların Azərbaycana mənsub olmasını göstərən bir sıra elmi tədqiqatlar müəyyən edilmişdir. Məsələn, ta ki, 1319-cu ilə aid olan kasa, bədii kasa Azərbaycan sənətkarı tərəfindən düzəldilmişdir və Victoria Albert muzeyində saxlanır. Məsələn, Şeyx Səfi xalçası kimi dəyəri ümumiyyətlə milyonlarla ölçülən bu möhtəşəm toxuculuq həm də incəsənət abidəsinin Azərbaycan sənətkarlarına mənsub olması, 1539-cu ildə 1-ci təmasib tərəfindən toxunması 19-cu əsrin sonlarında hansı səbəblər nəticəsində Londona getməsi bu artıq sübut edilmişdir. Yəni hal-hazırda Azərbaycan alimləri sistemli şəkildə həm yazılı qaynaqlarımızdan, həm də maddi mədəniyyət abidələrimizin Azərbaycana mənsub olmasını sübut etmək üçün ezamilələrə gedirlər və o cür tədqiqatlar aparırlar. Onlar artıq deməli tədricən alimlərimiz tərəfindən, tədqiqatçılarımız tərəfindən sistemli şəkildə öyrənilir. Bariz müəllim, İlham müəllim qeyd elədi ki, Azərbaycanın bütün zonalarının, bütün bölgələrində arxeoloji qazıntılar aparılıb, yəni arxeoloji qazıntılar nəticəsində tarixi mənbələr üzə çıxarılıb. Yəni, bilmək istəyirdim ki, yəni, Qubadan da belə arxeoloqlar az deyil. Cabbar Xəlilovu misal gətirmək olar, Qubalı. İlyas Babayev. İlyas Babayev. Qubalı arxeoloqlar da çoxdur, çox savadlı arxeoloqlarımız var. Qubada da bu işlər aparılıb mı? Hansı bölgələrdə daha çox arxeoloji qazıntılar aparılıb? Daha çox hansı Qubanın hansı kəndlərində, hansı ərazisində arxeoloji qazıntılar aparılmağa ehtiyacı var? Mən sözün açıq mənasında arxeoloji abidələrin adlarını çəkə bilərəm. Quba rayonunda Alfan kəndində 16-cı əsr türbəsi var.
Xunalıq kəndində məscid, 9-11-ci əsrlərə aid türbələr var. Və Azərbaycanın görkəmli alimi, həm arxeoloq, etnoqrafdır, Cabbar Xəlilovun bu, məsələn, Quba şəhərinin 1 kilometr məsafədə Sandıq təpələri deyilən Ağçayın sahilində, orada böyük şəhərgah aşkar edilmişdir. Orada deməli, bir neçə yaşayış məskəzini aşkar edilmişdir və orada aparılmış qazıntılar zamanı Azərbaycanın deməli, bu Dilbər Gürcəsinin, Qubanın təqribən bizim yanımızın 4-cü əsrdə artıq yaşayış məskəni kimi mövcud olması haqqında faktlar var. O cümlədən Xucbalı kəndinin o mərkəzində deməli, belə bir təpə var. Orada da deməli, icma dövrünün sonuna və Tunc dövrünə aid olan yaşayış məskənləri aşkar edilmişdir. Yəni Azərbaycanda bu cür arxeoloji abidələr aparıldığı kimi Quba rayonunda da həmin arxeoloji qazıntıların aparılması Elmlər Akademiyası tərəfindən təşkil edilmiş və aparılıb. Və bu tapılmış tutaq ki, müxtəlif əmək alətlərdir, sonra saxsı qablardır. Onların da əlbəttə ki, ən yaxşı, ən mühümləri Azərbaycan Tarixi Muzeyində saxlanır. Təbii ki, bu belə də olmalıdır. Böyük elmi əhəmiyyətə malik olan bir abidələrdir. Və bu cür abidələr Qubanın digər yaşayış məntəqələrində də, məsələn, Alpan kəndindən deyildi, icma dövrünə, Tunc dövrünə aid olan orada yaşayış məskənləri aşkar edilmişdir. Orada tapılmış dulus kürələri, dulusçuluq məmulatları bunlar. Həm bu bölgənin də insanların zəngin mədəniyyətə, təsərrüfat fəaliyyətinə malik olmasına bir daha üstünlük sübut edir. Bu bölgədə, yəni Qubada daha doğrusu tapılan ən qədim arxeoloji qazıntının nəticəsində aşkarlanan tarixi abidənin yaşı neçəyə gedib çıxır? Neçə il bundan əvvələ? Burada deməli, Tunc dövrünə aid olan yaşayış məskənləri Quba bölgəsində aşkar edilmişdir. Məsələn, Azərbaycanın tutaq ki, ən qədim yaşayış məskənləri təbii ki, Qarabağda, Quruçay vadisində Azıq mağarasıdır. Ondan sonra Qazax damcılığına, Qazax Şəmkir bölgəsində orada damcılı mağarası. Bunlar artıq da indi İbtidai İcma Cəmiyyətinin daha erkən dövrünə aid olan yaşayış məskənləridir. Məsələn, alt polit dövründə, orta polit dövrünə aid olan yaşayış məskənləri var. Eyni zamanda həm də bu məsələn Cəlilabad bölgəsində yeni dövrünə aid olan yaşayış məskənləri aşkar edilmişdir. Qubada isə təbii ki, Pəlgürt dövründə yaşamış insanlar Azərbaycanda, Qubada da mövcud olmuşdur. Lakin arxeoloji qazıntılar zamanı tapılmış abidələr əsasən Tunc dövrünə aid olan abidələr hesab edilir. Elxan müəllim, elə bir arxeoloji qazıntı nəticəsində üzə çıxarılan tarix abidə olub ki, bu Azərbaycan tarixində dönüş yaradıb. Yəni o bütün alimləri, yəni Azərbaycan tarixi üzərində işləyən alimləri heyran eləyib və bu həm də Azərbaycan tarixində bir dönüş yaradıb, nəsə bir yenilik gətirib. Bu cür abidələr əlbəttə çoxdur. Məsələn, bu ən yaxşısı, ən sambalısı 1968-ci ildə Azərbaycanın görkəmli arxeologu Məhəmməd Əli Hüseynov tərəfindən Füzuli rayonunda, Quruçayda, mağarada tapılmış, Azıq mağarasında tapılmış insanın, özü də qadına məxsus olan insanın alt çənə sümüyüdür. Əvvəlcə belə hesab edirdi ki, ümumiyyətlə, ən qədim insanlar Afrikanın şimalında meydana gəlib, ancaq sonradan Çində də sinantrop, yəni 1 milyon bundan əvvəl yaşamış insana məxsus olan insan sümükləri tapıldı. Ondan sonra Avropanın cənubunda tapılıb. Ancaq 1968-ci il tapıntısı sübut etdi ki, Azərbaycanda yer kürəsində ən qədim insanların yaşadığı məskənlərdən biridir və onun yaşı ancaq 6 sənə kimi tapılıb. Azərbaycan Tarixi Muzeyində o qoyulub, nümayiş etdirilir və onun yaşının təqribən 350-400 milyon bundan əvvələ mənsub olması sübut edilmişdir və o da dünyada 3-4-cü qədimliyinə görə tapıntıdır. Ancaq bu cür tapıntılar təkcə bunlar deyil. Məsələn, Azərbaycanda bayaqlar dedim, eradan əvvəl 2-ci minilin sonuna aid olan görkəmli, məşhur Asur hökmdarı Adnirarın adı yazılmış muncuq tapılıb. Bu, Azərbaycan ilə, Azərbaycanda yaşayan tayfalarla, tayfa etifaqları ilə qonşu Asturiya, qüdrətli Asturiya dövləti arasında ticari iqtisadi əlaqələrin olmasına sübut edir. Sonra Azərbaycanda, məsələn, Manna dövlətinin ərazisinə aid olan və 350-yə qədər qızıl predmetlər ki, aşkar edilmişdir. Onlar da indi düzdür, məsələn, arxeologlar oraya gələnə qədər Cənubi Azərbaycandadır və oraya gələnə qədər yerli əhali həmin qızıl əşyaların əksəriyyətin
deməli, talan etmişdi. Ancaq əldə edilən tapıntılar bir daha göstərdi ki, Azərbaycan Manna dövləti həqiqətən onun sənətkarları çox böyük sənətkarlı qüdrətinə malik olan və ümumiyyətlə dünya deməli, miqyasında sənətkarlığın inkişafını, mədəniyyətin inkişafını subut edən maddi tarixi abidələrdir. Eyni zamanda Azərbaycanda həm İbtidai icma cəmiyyətinə aid olan yaşayış məskənlərindən tapılmış, həm də ki, erkən orta əsrlərə aid olan məskənlərdən tapılmış maddi mədəniyyət abidələri içərisində dünya əhəmiyyətli, yəni dünya mədəniyyətinin sivilizasiyasının Azərbaycanın bir mədəniyyətinin də bir mərkəzin Azərbaycan olmasına göstərən digər tarixi abidələr də deməli, vardır. Bəli. Bariz müəllim, Azərbaycan etnografiyasına gələk. Azərbaycan etnografiyasında arxeologiyası qədər tarixdə böyük rolu var. Burada xalq şairi Səməd Vurğunun bir misraları yadıma düşür. Deyir, kim bilir neçə deyir, dünyanın yaşı, tarixin nə qədər yazısı vardır. Hər saxsı parçası, hər məzar daşı nəsildən nəsilə bir yadigardır. Elxan müəllimin də qeyd etdiyimi kimi, tarix elmi özü keçmiş dövrdə baş vermiş hadisələri ayrılıqda öyrənə bilmir. Tarix elminə yardımcı elmlər var. Bu elmlərdən etnografiya, etnos, Yunan dinində tayfa, millət, logos, elm deməkdir, xalqların həyat və məişətini öyrənən elmdir. Etnografiya elmi sözün əsl mənasında hələ 19-cu əsri təsadüf edir. Abbas Qulu Ağa Bakıxanovun Gülüstan-ı İrəm əsərində Azərbaycan xalqının qədim dövrdən indiyə qədər olan dövlətləri, onların yaşayış tərzi, yaratdığı mədəniyyəti haqqında məlumat verir. Gülüstan-ı İrəm əsərində Bakıxanov qeyd edir ki, tarix elə bir danışmayan natiqdir ki, əcdadlarımızın keçdiyi həyat yollarını tam təfsilatı və təsvirləri ilə xələflərə çatdırır, ehtiyac və rifah yollarını araşdırır, tərəqqi və tənəzzül yollarını aydınlaşır. Ümumiyyətlə, həm 19-cu əsrdən, həm 20-ci əsrdən müxtəlif dövrlərdə Azərbaycan ərazisinə türk tayfalarının axınları baş vermişdir. Bunları alimlərimiz tərəfindən öyrənilmiş və bunların tarixdar olmuş. Oğuz türklərinin Azərbaycanda məşğullaşması, xalqımızın qədim köklərə malik olan Oğuzlarla qaynayıb qarışmasının nəticəsində artıq 9-11-ci əsrlərdə Azərbaycanın formalaşması başa çatmışdır. 4-5-ci eramızın 4-5-ci əsrlərində Hun tayfalarının Azərbaycana gəlişi və Dərbənd keçidi vasitəsilə burada yerli xalqlarla qaynayıb qarışması etnografiyamızda, yəni xalqlarımızın formalaşmasında qədim türk tayfalarının da rolu olduğunu göstərir. Eyni zamanda eradan əvvəl 7-ci əsrdə Kimir İskitsak tayfalarının Qara dənizin şimalından hərəkət edərək Azərbaycan ərazisində məskunlaşması, burada dövlətlər qurması, bütün bunlar hamısı qədim dövrdə Azərbaycana etnografiyasının formalaşmasında yerli xalqlarla bərabər türk tayfalarının da Azərbaycan dövlətçiliyinin formalaşmasında mühüm rol oynadığını göstərir. Bayaqlar siz qeyd elədiniz ki, Sovet dövründə, yəni tariximizin bəzi faktları dəyişdirilib, təhrif olunub. Eyni zamanda da siz qeyd elədiniz ki, türk tayfaları qeyd olunur ki, hardansa gəlir, amma Azərbaycanda köklü olaraq burada yaşayan türk tayfaları olub. Yəni müəllim Bariz müəllim qeyd edir ki, türk tayfaları gəlib sonradan, yəni burada etnografiyanı formalaşdırıblar Azərbaycanda. Amma siz bayaq səhv eləməmsə qeyd elədiniz ki, amma burada yerli türk tayfaları da olub, yaşayıblar. Bəli. Etnografiyanın tarixin öyrənməsində mühüm tarix köməkçi fənlərdən biridir. Etnografiya bu elmin əsas predmeti, vəzifəsi, mövzusu, mən xalqların meydana gəlməsi, tayfaların yarılması, onların adətənləri, yaz, toy mərasimləri, onların hətta nəqliyyat vasitələri, geyimləri, bunlar hər bir xalqın mədəniyyətinin mühüm tərkib hissələridir. O cümlədən Azərbaycanda yaşayan, ən qədim zamanlarda burada məskunlaşmış tayfalarımızın da, hətta icma dövründə yaşayan xalqların da adətənlər haqqında dünyaya baxışı, sonra digər məsələlər baxımından etnografik
abidələr də tapılır. Məsələn, tutaq ki, hələ Gəmqayada, ondan sonra Xəzər dəniz sahilində deməli Qobustan qayaüstü deməli təsvirlərində orada piqdografik nişanlı orada işarələr var. Orada eyni zamanda həmin ərazidə yaşayan qəbilələrin həm də məsələn adətənləri, onların məsələn yallı getməsi, ondan sonra onların müxtəlif səma cismlərinin inamını göstərən orada bir sıra işarələr var. Eyni zamanda qayaüstü təsvirlər var. Bunlara piqdografik işarələr deyilir. Yəni İbtidai icma dövründə tapılmış maddi mədəniyyət abidələri də insanların etnografik deməli keyfiyyətlərini, sonra insanların həmin dövrdə yaşamış insanların adətlərini öyrənmək baxımından böyük əhəmiyyətə malikdir. Bilmirəm indi sual nə dərəcədə yerinə düşmüş olar, nə dərəcədə doğru olar. Azərbaycan etnografiyası, Azərbaycan etnosu, milli tərkibi köçərlərin hücumlarına məruz qalıb dəyişənə qədər, bu dəyişikliyə uğrayana qədər hansı milli tərkibi necə olub? Deməli, tayfalı və qəbilələrin etnik mənsubiyyətini müəyyənləşdirmək üçün əsas mənbə bu yazılı qaynaqlardır. Azərbaycanda ən qədim zamanlarda, Erdən və 3-cü, 2-ci minliklərdə burada yaşayan türk tayfaları haqqında yazılı qaynaqlar bu Şumir Akkad yazılı mənbələrindədir. Həmin mənbələrindən biz oxuyuruq ki, burada Azərbaycanda, yəni Azərbaycanın şimal və cənubunda, xüsusilə Azərbaycanın cənubunda Urmiya Gölü hövzəsində türk mənşəli tayfalarından Kutilər, Lulubilər, Su tayfaları, sonra burada digər adları qeyd edilir, tayfalar burada məskunlaşmışdır. Bunlar Azərbaycanın ən qədim sakinləridir. Eyni zamanda Azərbaycanın şimal, cənubu ilə yanaşı Azərbaycanın şimalında yaşayan tayfalar haqqında, məsələn, Naxç, Gərgər tayfalar haqqında həmin yazılı mənbələrdə məlumatlar var. Yəni, Azərbaycanın ən qədim sakinləri türk mənşəli tayfalardır. Bunlar Azərbaycanın köklü aborigen əhalisidir. Ancaq təbii ki, Azərbaycan elə bir coğrafi mühitdə yerləşir ki, buraya müxtəlif istiqamətlərdən etnik yaxınlar deməli, baş verib, məsələn, Azərbaycan şimalından, Qafqaz Saradağlarından, Dərbən keçidindən, erkən orta hələ Erdən və deməli, məlum dedi, kimi eski Saq tayfaları, bunlar türk mənşəli tayfalardır, onların içərisində bəzi fars dili tayfalardır var, əksəriyyətli türk mənşəli tayfalardır. Erkən orta əsrlərdə Azərbaycana, yəni Dərbən keçidi vasitəsilə Hun tayfaları, bunlar da türk mənşəli tayfalardır, Qıpçaqlar, ondan sonra Peçenek və digər, məsələn, Sabir tayfaları gəlib Azərbaycanda məskunlaşıb və yerli deməli, türklərlə qaynayıb qarışıblar. Və təbii ki, Azərbaycana türk mənşəli olmayan digər tayfaların daxınları baş vermişdir. Məsələn, Sasanilərin hakimiyyət dövründə erkən orta əsrlərdə Sasanilərin köçürmə siyasəti nəticəsində İranın mərkəzindən fars dilli əhali gəlib burada Sasani dövlət tərəfinə yerləşdirilmişdir ki, onlar şimal bölgəsinin mənfisi imperiyanın, yəni Azərbaycan həm Sasani imperiyasının tərkibinə daxil idi və şimal tərəfdən həmin axınların qarşısını alsınlar. Təbii ki, Azərbaycan bu cür etnik mənə mənzərəsinə görə zəngin bir ölkə kimi və bu axınlar nəticəsində formalaşıb, Səlcuq türkləri 11-12-ci əsrlərdə Azərbaycana gəlmiş və bunu da Azərbaycan yerli türk tayfaları ilə qaynayıb qarışaraq bizim indiki danışdığımız dilimiz və Azərbaycan xalqı biz məhz alimlərin araşdırmalarına görə 11-12-ci əsrlərdə bir xalq kimi tam formalaşıb, yəni başa çatmışıq. Yəni, Azərbaycan xalqının formalaşması bu çox mürəkkəb tarixi bir prosesdir. Əsası Erdən və 4-cü əsrdə Albaniya, Trabatena dövlətləri yarandıqdan sonra qoyulmuşdur. Ancaq bizim xalqımızın, bizim dilimizin formalaşmasına üç böyük türk axını böyük müsbət təsir göstərmişdir. Ancaq Azərbaycanda müxtəlif səbəblərə görə Qafqaz dilli, İber dilli xalqlar gəlib məskunlaşıb, indi də bu saat onlar yaşayırlar. Sonra fars mənşəri, məsələn, xalqlar, Talış və digərləri məli, gəlib yaşamışlar. Məsələn, Sasanilər dövründə Azərbaycana gələn fars dilli xalqlar özlərini tatlandırmış və onlar da öz milli məsuliyyətini qətiyyən mən itirmədən indiyə qədər qorub saxlamışlar. Yəni, ancaq əhalinin böyük əsəriyyəti şübhəsiz ki, türk mənşəli xalqlardır, Azərbaycanın yerli halisidir və ona görə də bu Azərbaycanda yaşayan bu tayfaların ürək genişliyi, bunların bu, məsələn, çox gözəl, deməli, həm, məsələn, başqalarına, olan adətənlərinə hörməti, onları dözümlü münasibəti imkan vermişdir ki, Azərbaycanın həm şimal, həm də cənubunda
türk dilli tayfalar bizim xalqımızla yanaşı, digər mən dil mənsubiyyətinə etik, mənim mənşəyə malik olan həmin tayfa və xalqlar da burada məskunlaşdı. Bir daha bu sübut edir ki, elə o indiki dövrdə dediyimiz kimi tolerantlıq elə bizə əsrlərdən bəri keçə-keçə gəlib. Eyni zamanda da respublikamızın, ölkəmizin, yaşadığımız ölkəmizin iqlim şəraiti buna əl verir ki, köçənlər daha çox olub və eyni zamanda köçəri tayfalar oturaq həyat şəraitinə keçiblər, uğurlaşıblar. Bu etnografiyanı daha çox bir əlaqələndirirlər antropologiya elmi ilə. Antropologiyasız bir millətin etnik tərkibini öyrənmək çox çətin məsələdir. Azərbaycanda bu antropologiya hansı sahəsi daha çox inkişaf edib? Bilirsiniz, antropologiya elmi, bu da ümumiyyətlə hər hansı bir xalqın mənşəyini öyrənmək, o həmin ərazidə yaşayan xalqın həqiqətən aborigin olub-olmaması məsələsini aydınlaşdırmaq da böyük əhəmiyyətə malikdir. Ümumiyyətlə, antropologlar, indi bu antropos, insandır, logos elmidir. Yəni, bu insanın, bu elmin əsas məqsədi nədən ibarətdir? Həmin elmin əsas məqsədi ondan ibarətdir ki, insanın skeleti əsasında onun xarici görünüşünü müəyyənləşdirmək mümkündür. Məsələn, vaxtilə Rusiyada o cümlədən istəyir dövründə Moskva elmləri bu sahədə çox böyük mühüm nailiyyətlər əldə etmişlər. Azərbaycanda bu elm sahəsi, məsələn, arxeologiya elmi kimi o qədər inkişaf etməyib. Ancaq bu sahədə də tədqiqatlar aparılır. Və antropologiya elminin də son nailiyyətləri əsasında bir daha sübut edilmişdir ki, Azərbaycan türkləri Azərbaycanın ən qədim aborigen əhalisidir. Çünki ermənilər həmişə öz əsərlərində sübut etməyə çalışırlar ki, güya bura Azərbaycanlılar, Azərbaycanlıların əcdadları son dördə gəlmədi. Güya buranın əsl yerli əhalisi ermənilərdir. Ancaq antropoloji tədqiqatlar, yəni arxeoloji qazıntılar zamanı tapılmış o insan skeletləri əsasında sübut edilib ki, ermənilərə məxsus olan, yəni erməni etməli xar görünüşünə, erməni skeletinə məxsus olan tapıntılar Azərbaycanda yoxdur. Azərbaycanın ümumiyyətlə Qafqaz bölgəsində, Kiçik Asiya, ermənilərin gəlişi İran və birinci dünya aiddir. Onlar da Azərbaycana, ümumiyyətlə həmin yaxın Orta Şərqə, o cümlədən Azərbaycanın cənubuna, Azərbaycanın şimalına bunlar xeyli gec gəliblər. Və ermənilərin də əsli kökləri bunlar haylardır, bunlar Balkan tipli, deməli insan tipidir. Və elmlər, alimlər, antropologlar sübut ediblər ki, Qafqaz bölgəsində yaşayan insanların beyin quruluşu ilə, məsələn, ermənilərin beyin quruluşu arasında çox böyük fərq var. Hətta Gürcü alimləri, məsələn, Cavıxışvili adlı erməni alim var. O Gürcülərin, məsələn, özlərinin xoşuna gəlmir. O deyir ki, Gürcülər bu bölgəyə sonradan gəlmədi. Ancaq Azərbaycanda yaşayan qədim məli, tayfalarımız buranın ən qədim aborigen əhalisidir. Bu arxeoloji qazıntılar zamanı tapılmış, həmin skeletlər əsasında bir daha sübut edilmişdir. Məsələn, qədim dövrə aid olan tapılmış skeletlərin heç birində ermənilərin beyin quruluşuna, skelet quruluşuna mənsub olan həmin tapıntılar yoxdur. Yəni, bu artıq dünya alimləri də bunu etiraf edirlər. Və hətta ermənilərin adları da, bunların əsl adı Haydı, bunların kökləri Balkanlardan gəlməyən tayfalardan ibarətdir. Özlər öz vətənlərin Ermənistan adlandırmır ki, bunlar özlərin Hayastan adlandırırlar, Respublikanı. Onları verilən erməni adı, məsələn, ta Qarabağa çox haqqında sevirlər ki, oranı Arsaqdır, bu bizim vətənimizdir. Ancaq Arsaq sözü, özlər məsələn, türk mənşəli sözdür, çünki Ərsaqların burada məli yaşamasını bir daha sübut edir. Bayaqla məlim qeyd etdi, yerdən məli 7-ci əsrdə buraya Qara dənizin şimal məli və qərb sahillərindən böyük axın baş verdi. Kimi eskid saq tayfaları, həmin saqlar gəlib Azərbaycanda məskunlaşmış, ancaq yerli türklərlə qaynım qarşılaraq Azərbaycan xalqının formalaşmasında çox böyük rol oynamışlar. Hətta məsələn, bu saq məli sözündən Azərbaycanda götürülən yer adları var. Məsələn, Şəki sözünün məli kökü həmin Saq tayfasının adından götürülüb. Yəni Saq, yəni əvvəlcə Sakasena, Şakaşena olub, ondan sonra Şəki formasına minmişdir. Və Azərbaycanda bir sıra elə digər yer adları var ki, bunlar deməli həmin Azərbaycanda yaşayan tayfaların bir abəsində özündən götürülmüşdür. Ona görə də antropologiya elmi şübhəsiz ki, Azərbaycan xalqının bu ərazidə yaşayan ən qədim xalq olmasını deməli, sübut etmək baxımından böyük əhəmiyyətə malikdir. Ermənilərin deməli, çox canfəşanlıqla burada daha qədim xalq olması haqqında fikirlərə, elmi cəhətdən, o cümlədən antropoloji tədqiqatlar əsasında bir daha deməli, ifşa edilir, sübut edilir. Və hal-hazırda Azərbaycanda bu sahədə də mütəxəssislərin hazırlanması və bu sahədə tədqiqatların aparılması deməli, geniş miqyas almışdır. Və təsadüfi deyil ki, Quba soyqırımında tapılmış o deməli
600'a kadar deməli skelet yaşayır edilmiştir. Orada deməli özdə bunu təkcə Azərbaycan alimləri yox. O cümlədən dünya miqyasında antropoloqlar da tədqiqatlar əsasında sübut etmişdir ki, həmin deməli kütləvi məzarlıqda tapılan insanların skeletləri hamısı yerli əhaliyə türk, bir də ki burada ləzgi tat, yəni bu ərazinin aborigen əhalisinə mənsub olan şəxslərdir. Çünki ermənilər bəzən iddia etməyə çalışırlar ki, güya orada ermənilər öldürülüb və siz onları bastırmışsınız. Ancaq antropoloji tədqiqatlar sübut elədi ki, orada erməni skeletinə aid olan heç bir fakt yoxdur. Bütün sadaladığımız arxeoloji, etnografik, antropoloji mənbələrin tarixdə rolu qədər də yazılı mənbələrin tarix üçün, tarixin inkişafı üçün böyük rolu var. Siz bayaqları Şumerlərdən danışdınız, mixi yazılardan, onlardan da daha əvvələ gedən tarixi yazılı mənbələrimiz var. Azərbaycanın özündə, bu məsələn, Gəmi Qayada, ondan sonra Qobustanda, orada həmin qayıtlı təsvirlər, bunlar piktografik yazılardı, işarəli yazılardı. Ancaq yazı, ümumiyyətlə, yazının meydana gəlməsi, sinifli cəmiyyətin meydana gəlməsinə əlaqədardır. Azərbaycanda sinifli cəmiyyət ilkən dövlətləri Erdən və 3-cü millikdə meydana gəlmişdir. Ancaq təsir doğru olsun ki, hələlik Azərbaycanın öz ərazisində, yaşamaq ya da Cənubi Azərbaycanda, məsələn, Erdən və 3-cü, 2-ci millikdə yaşamış tayfalarımız haqqında, sonra həmin dövlətlər haqqında bizim öz ərazimizdə tapılmış yazılı mənbələr son dərəcə qıtdır. Biz də Erdən və 3-cü millikdə Aratda dövləti, Kuti, Lulubi dövlətlərinin yaranmasını biz əsasən Şumer, Akkad yazılı mənbələr əsasında öyrənirik. Bu yazılar Mix yazılarıdır, 1500-ə qədər işarədən ibarətdir və bu yazıların transkripsiyası, öyrənilməsi, bunlar ingilislərin, deməli, alman mütəxəssislərinin zəhmətidir. Ancaq həmin yazılı Mix, gil lövhələrdə yazılmış həmin Mix yazılarda həmin iki çay arası ölkə, deməli, arası şəhər dövlətlərinin, Şumer şəhər dövlətlərinin tarixi ilə yanaşı, eyni zamanda Azərbaycanda olan tayfalar və Azərbaycanda olan dövlətlər haqqında da məlumatlar var. Çünki iki çay arası, indiki İraq arası, onların Azərbaycanın cənubu arasında çox o dövrdür. Erdən bəli, 3-cü, 2-ci minliklərdə ticarət, iqtisadi əlaqədar olub. Məsələn, Azərbaycandan oraya əsasən maldarlıq məhsulları göndərilmişdir. Oraya, məsələn, Azərbaycanın cənubunda olan çox qiymətli daşlar, məsələn, lacivərd, firuzə və başqa daşlar göndərilib, mütəxəssislər göndərilib. İki çay arasında isə daha çox taxılçılıq yaxşı inkişaf etmişdir. Onun üçün bu iqtisadi əlaqələr Azərbaycanın Urmiya gölü hövzəsindəki dövlətlərlə, xalqlarla iki çay arasında deməli, geniş miqyas almışdır. Onların yazılı mənbələrində bu Azərbaycanda gedən proseslər haqqında da məlumatlar var. Ola bilər, məsələn, Azərbaycanda ərazisində hardasa bu cür yazılı qaynaqlarımız var, ancaq hələlik aşkar edilməmişdir. Ancaq Azərbaycanın özündə qədim dövrə aid olan yazılı mənbələr, məsələn, daş kitabələrimiz var, tapılır. Bu məsələn, hətta mən səhv eləmirəmsə, Qubada da aşkarlanır bu daş kitabələr. Bəli, deməli onlar, deməli Göytürk yazıları, bəli, Göytürk yazıları, Orhan Yenisi. Ancaq onlar nisbətən gec yazılardı, Erdən və 5-ci əsrə aid olan yazılardı. Ancaq bu məsələn erkən orta əsrlərə aid olan daş kitabələr Azərbaycanda Mingəçevirli su elektrik stansiyası aparılarkən bu qədim Alban deməli məbədinin sarayının dağıntılarından deməli bir daşın üzərində tapılmış bir yazıdır. Ancaq bu cür Azərbaycanda yaşayan və daşlar üzərində həkk edilmiş həmin yazıları öyrənmək ona görə çətin ki, bunlar 2 3 4 5 kiçik cümlədən ibarətdir. Əgər böyük mətndə tapılsaydı onları oxumaq transkripsiya etmək mümkündür. Ancaq, məsələn, Azərbaycanın qədim dövrü, erkən orta əsrlər dövrü, Şumer, Akkad yazılı mənbələri, bir qədər keçəndən sonra Pəhləvi yazılarla yazılmış mətnlər əsasında Azərbaycanda gedən tarixi proseslər, siyasətçilər haqqında məlumatlar əldə etmək mümkündür. Bir qədər keçəndən sonra, məsələn, Azərbaycanda İskəndər, Makedon yazı İskəndərin hücumlarından sonra Azərbaycan haqqında Yunan, Roma müəllifləri öz əsərlərində burada yaşayan tayfalar, onların adətənləri, ümumiyyətlə məşğuliyyət haqqında geniş məlumatları verdilər. Məsələn, Herodotum, Salinin, ondan sonra Appian və digər böyük Priniya, bunların əsərlərində Azərbaycan ərazisində yaşayan tayfalar haqqında, onların məşğuliyyəti haqqında və bunların çox igid döyüşçü olması haqqında çox qiymətli məlumatlar vardır. Erkən orta əsrlərdə də bizim, məsələn, yazılı abidələrimiz var. Məsələn, Albaniya dövrü ki, Cavanşirin dövründə Albaniyada yaşayan
əhalinin yazı mədəniyyəti olmuşdur. Təsadüfi deyil ki, Cavanşir öz tarixçisi Musa Kalankatlıya Albanların tarixi haqqında əsər yazmağı tapşırmışdır. Ancaq Albanların tarixi adlı həmin əsər, yəni Alban tarixçisinin yazdığı əsər bizim dövrümüzdə qədim erməni qrabar dilində gəlib çatmışdır. Məsələn, Alban ta ki, əlifbası, 52 hərfdən ibarət olan əlifba var. Ancaq həmin əlifba ilə yazılmış yazı hələlik aşkar edilməmişdir. Məsələn, daşlar üzərində, sonra məbədlərin divarları üzərində olan kiçik epigrafik abidələr. Bunlar da öyrənilir. Xüsusilə orta əsrlərdə tapılmış bu cür epigrafik abidələri öyrənən alimlərimiz, məsələn, Məşrəd xanım Nemətova, çox görkəmli alimimiz də onlar da oxunur. Ancaq sonraki dövrlərə aid olan yazı mənbələr artıq bir qədər də artmışdır. Xüsusilə orta əsrlərin sonraki orta və son dövrünə aid olan yazılı mənbələr, ərəb dili mənbələrdir. Onlar da Azərbaycan tarixini öyrənməkdə böyük əhəmiyyətə malik olan mənbələr hesab edilir. Və Azərbaycan dövlətləri meydana gəldikdən sonra bizim deməli, o dövrün, erkən orta əsrlərin ikinci dövrü, orta əsrlərin son dövrünə aid olan deməli, dövlətlərimizdə Azərbaycan tarixçilərinin, hətta Azərbaycan elm-mədəniyyət xadimlərinin əsərləri artıq arxivlərdə daha çox saxlanır. Bu tarixi mənbələri öyrənən elm məxəssisşünaslıq deyən bir elm adı belə qoyulub. Niyə məhz məxəssisşünaslıq bu sözün mənası nədir? Mənbəşünaslıqdır. Yəni məxəz deyəndə ki, mənbədir. Yəni tarixi öyrənməyin yazılı bir də maddi mədəniyyət abidələri olmalıdır. Yəni bu sözün mənşəyi hara gedib çıxır? Yəni mənbəşünaslıq. Yəni nə vaxtdan belə deyilir? Yəni indi mənbəşünaslıq deyilir? Məsələn, deməli, Avropa ölkələrində məsələn, bu mənbəşünaslıq hər orta əsrlərdən fəaliyyət göstərirdi. Azərbaycanda isə mənbəşünaslıq, yəni məxəssisşünaslıq, tarixşünaslıq deyilən bir elm sahəsi var. Orada deməli, tarixi mənbələr sistemləşdirilir. Tarixi mənbələr deməli, hər dövrə aid olan deməli, mərhələlər üzrə düzəlir və ondan sonra Azərbaycanın məsələn müxtəlif dövrləri haqqında hansı yazılı mənbələri varsa, həmin tədqiqat əsərləri, həmin araşdırmalar özləri sonradan sınaqdan, süzgəcdən keçirilir. Çünki mənbəşünaslıq deyəndə məsələn hər hansı bir mənbə əsasında Azərbaycan tarixini yazmaq mümkün deyil. Artıq Azərbaycan alimləri sübut edib ki, hələ orta əsrlərdən itibarən Azərbaycan tarixini, ümumiyyətlə bu bölgənin tarixində olan mənbələr hələ orta əsrlərdən təhrif edilməyə başlayıb. Yəni həmin təhrif edilən, orta əsrlərdən təhrif edilən bu mənbələr əsasında Azərbaycan tarixini öyrənmək mümkün deyil, onlara tənqidi yanaşmaq lazımdır. Onun üçün də mənbəşünaslıq dedikdə həmin əvvəl mənbələr şübhəsiz ki, sistemləşdirilməlidir. Deməli, həm ərəb, həm fars, həm digər dillərdə də tərtib edilmiş həmin əsərlər onların kataloqu yaradılmalıdır, onların tərcümə edilməlidir. Həmin dilləri bilən mütəxəssislər yetişdirilməlidir. Və bu mənbələrə də təbii ki, tənqidi yanaşmaqla Azərbaycanın xüsusilə erkən orta əsrlər dövrünü, qədim dövrünü, hətta 19-cu əsrdə yaşamış, mövcud olmuş dövrdə, yəni 19-cu əsrə aid olan tarix faktları da təhrif edilir. Təsavvüt dövründə olan faktlar da təhrif edilir. Onun üçün də bu cür mənbələrə tənqidi yanaşmaqla Azərbaycanın əsl, real tarixini bərpa etmək və yazmaq mümkündür. Çox sağ olun, təəssüf edirəm ki, bizə ayrılan vaxt bitir. Çünki söhbətimiz çox maraqlıdır, əslində yekunlaşmamalıdır. Amma çox təəssüf edirəm, vaxtımız bitdi. Təşəkkür edirəm, vaxt ayırdınız, qiymətli vaxtınızı ayırdınız, gəldiniz. Bariz müəllim, İlxan müəllim, çox sağ olun. Mən inanıram ki, sizin kimi tarixçilərimiz olduqca bizim tariximiz bundan sonra təhrif olunmaz. Sağ olun.